Qaqaş, gör nə deyirəm sənə. Sənə bir dənə jackpot təqdim edirəm, 2022 maşınıdır. Quran haqqı, yəni bunu mən bomba kimi qiymətə deyirəm ha. Yəni bax özün də bir dənə gir internetdə bax gör neçədir bunlar. Bax bu dəqiqə 18.500 manata düşmüşəm. Elantra qiymətindən ucuz, Sonata qiymətindən ucuz. Ver qaqaş bunu qabağa. Bizdədir. Qoy indi qardaşımla danışaram. Onun sahibi ilə danışır. Bizdə qalacaq bu. Hə, danışarıq qardaşımızla. Problem deyil. Gözləyin bir dəqiqə. Qaqaş duraq gözlə, gözlə, gözlə. Gətir bir dənə onu bura. Gəl bura bir dənə. Bu tərəfdən gəl. Gəl. Bir dənə buna bax qardaşımsan. 2022 maşındır. 99 min yol gedir. 2022. Ayza, buna bax qardaşımsan. Bax bu dəqiqə 18.500 manata verirəm. Demirəm sənə gəl al. Prosta deyirəm ki, bir dənə gir qiymətlərinə bax. Gör mən bu maşını neçəyə verirəm. Bax bir dənə bax, yandırın bunun işıqlarını zaten. Buna bax qardaşımsan, bax. Təzə maşındır da. 18.500 manata aparaturası satılır. Buna bax. 18.500 manat. Real maraq görsədən olsa biraz da endirim eləyərəm. Yəni eləyərəm aşağı. Maraq görsədən olsa. Qaqa, bəli, bəli. 2022-dir. 99 min yol gedib. Buna bax. Jak J7. Bir dənə buna bax. Qardaşımsan, bax. 1.5 motordur, 99 min probekt. Bez detal. Sadəcə olaraq pul lazımdır qardaşımıza. Yox, yox, qardaş, o qiyməti yox. Bax, kimə maraqlıdır, kimə maraqlıdır. Maşın bizdədir. Yığıb gəlib baxa bilir. Bax, bu dəqiqə. Ünvanımız da Başımın bazarı ilə üzbəüzdür, tez bazar qəzidir. Yığ gəl yerində bax, yerində. Modeli nədir? Jak J7. Maraq görsənənlər varsa qiymətini deyim, gəlib aparsınlar. Bəli, qaqaş bunu tapşırıb mənə, bilmirəm özü baxır yoxsa yox. Bunu tapşırıb mənə ki, qəzi maşın sənindir. Yəni neçə etsən ver getsin. 18 min, 20 mindən düşmüşəm 18.500-ə. Maraq görsənənlər varsa bir dənə ürək göndərsinlər. Qiymətini deyim, gəlib aparsınlar. 17-nə gəlir. Yox, diqqət elə bir dəqiqə. 17-yə gəlim yox. Maraq görsənənlər var uşaqlar. Jak J7. Çin. 1 nəfər, 2 nəfər, 3 nəfər, 4, 5, 6, 7, 8, 9, 10. Yaxşı, nəysə, belə deyil. 18.400, 18.300, 18.200, 18.100, 18.000. Maraq görsənən varsa yığsınlar danışaq. Maşallah. Əladır, bəli. Qaqaş, bax yenə də deyirəm, mənim gözəl qardaşımsan. Diqqət elə. Gör qardaşın sənə nə deyir. Bax, bu maşına zəng eləməmişdən qabaq, diqqət elə. Gir saytlarda, səhifələrdə, qiymətə bax, ona uyğun zəng elə. Yoxsa 3000, 4000 qabaqsan. Ən azından 3000, 4000 qabaqsan. 18.000-ə düşmüşəm. Bu dəqiqə 17.9. Bax. Yox, yox. Bu dəqiqə 17.9. Var maraq görsədən. İl 2022 pul lazımdır deyəndə pul lazım. Qaqam niyə çay zad içmirsiniz? Necəsiniz? Nə var, nə yox qaqam, nə tərsən? Kişi necəsən? Nə var, aycan? Hə. Qaqaş nə tərsiz? Yox, 1.5 motor, benzin. Bəli. Qaqaş xahiş edirəm, bir dənə bax da. Ucuz verirəm də qardaşımsan. Getmisən fikirə. Fikir aparıb səni. Bilmirsən, qabağımda çay oturmusan isti yerdə qardaşımsan. Qardaşıma palet eləyirsən. Həmişəki kimi serialın davamını gözləyirsən. Bu da serialın ən güclü fraqmentidir, ən zor yeridir bura. Bax yenə də deyirəm, sən qaymaqlı bir şey göstərirəm. Jak J7, il 2022, 99 min probek, 20 mindən 17.900. Yox qaqaş, benzindir. 17.800-ə gəlir. Və gəl 17.800-ə gəl. Nə verərsən, verərsən, yığ söhbət edir. Bir dənə görsəd maşın. Bu jackpotdur uşaqlar. Bu jackpotdur. Bax yenə də deyirəm, bax bu maşının üstündə yəni işləyirəm, bax baxın. Qəşəng variant təklif eləyirəm sənə. Qəşəng variantdır qaqaş bu, bax. Qəşəng variant təklif eləmişəm. Gəl buna bax. Ünvanım da Başımın bazarı ilə üzbəüzdür. Tez bazar qəzidir. Yox, yox, qiymətə verməz qə. Sən də infarkt eləmisən bizi. Aysan, sağ ol qaqaş, sən nə tərsən? Xoş gəlmisiniz, nuş olsun. Necəsiniz, nə var, nə yox? Hə, nə məsləhət görürsünüz uşaqlar? Jak J7. Qaqaş, indiki maşınlarda da əcib qərib adlar var. Yaddan çıxartmaq, yadda saxlamaq olmur. Hələ indi bir dənəsi var, o nə idi o? O interesin adı var idi onu. Hə. Pro Max var. Pro Max, bəli. Elə bil iPhone alırsan. Hə, nə məsləhət görürsünüz uşaqlar? Necə eləyək? 92-dir, bəli. Ay qaqaş, bizə nə var? Biz bunu dizelə dörgəşdirəcəyik. Bizim üçün fərqi var bəyəm. Maksimum 3 günə. Motor 1.5-dir. Hamısı bax, gəl bir dənə içərinin bir dənə də görsədim. Gəl bura, gəl bura. Nə? Nömrələr sənəddə, səhifədə qeyd olunub. Buraların, buna bax bir dənə, qardaşımsan, bax. Gəl bura. Bax. Böyük monitoruna kimi, nə bilim, elektron ruçnoy, avtomat korobka, start stop, avtoregistrator, lyuk, 4 şüşə qaldıran. Elə kim salam. Bütün qərib yerdə olan qardaşlarımı salamlayıram. Kredit mümkündür bax. Bəli, qərib yerdə olan qardaşlarıma Allah sizi var eləsin. Bayramımız mübarək olsun. Allah sizlərə ailə özünün üstündən əski eləməsin. Allah sizə o qədər ruzu bərəkət versin ki, qaydasız öz vətənimizə. Oradan buradan kusok var. Udar yoxdur maşında. Maşında udar mudarza söhbəti yox. Ez kredit mümkündür bax. Bəli, qaqaş kredit mümkündür, mənim gözəl qardaşım. Qaqaş, bu qəşəng variantdır. Yəni bu, yenə də deyirəm də, yəni qardaşımsan, düz bilərsən, düz başa düşərsən, yaxşı variant çıxarmışam sənin üçün. Yəni qəşəng. Ya soruşurlar kraskası hardadır? Qaqaş, kraska, bax, mənim gözəl qardaşım. Yəni xırda bir yerlərdə var da, bildin necə? Yəni bax burada var kusok. Yəni kusok oradan burdandır, bildin necə? Yəni bu maşın sürülməyib. Ki 6 ay bu maşın dayanıb, 6 ay. Allah bizim qardaşlarımızın köməyi olsun. Mənim dayılarımın, əmilərimin. Allah köməkləri olsun. Yazılar 17.800'e əladır. Bəli. Allah hamının köməyi olsun. Kimə maraqlıdır, kimə maraqlıdır uşaqlar. Qəşəng variant təklif eləmişəm sizə. Gəlin aparın bunu. Xanımlarımız da müraciət eləyə bilər. Kredit deyil ki, nələniş 7500, 7400, 7000, lapa 6, 9, 6, 8, 6, 7, 6, 6, 6, 5, 6, 4, 6, 3, 6, 2, 6, nə bilim, nə verərsən, verərsən, yığ da. Oradan buradan kraskası var. 1, 5. Aylığı da 36 aya kimi kredit mümkündür. Kimə maraqlıdır, yığıb gəlib baxsın. Qaqaş, yığ da, yığ danışır. Belə bir də bu maşının yerinə. Maşınla işimiz var. Batıqları var, xırda-xırda batıqları var. Oradan belə. Yəni qlobal sıxıntı yoxdur maşında. Aparaturasız, aycan. Bəli, bəli, Kitay. Aylıqlar düzəlmiş. Aylıqlar üçün sən görün, bəli. Bax, kim istəyir gəlib aparsın, uşaqlar. Qəşəng variant çıxarmışam sizin üçün. Son yeri 17.800. Yenə də gəlsinlər şirinlik eləyim də yerində. Maşının sahibi tapşırıb qardaşım mənə qəzi. Ki qəzi maşın sənindir qaqaş. Nə istəyirsən elə. Aycan, qaqam onu, bax onu özü elə eləyib qaqaşımsan. Onu hə özü belə zavatskoy gəlmir.